Assalamualaikum. Mənim adım Mənsurbek İbrahimov. Mən şöyrədə nöldən balansaça buğalteriya kurslarında oxuyacaqdırman. Hazırda ikinci ayına ötdük. Buğalteriya sahasına mən kişinə vaxtımdan qızıq ikiyatırman. Şu səbəbdən mən Ürgənç Dövlət Universiteti İqtisadiyyat Fakültetinə tapşırıqamman və hazırı gündə bitirdim. İndi şu alğan bölümlərim yenə də müstahkəmləş üçün buğalteriya kurslarına qatmaq başladım. Buğalteriya kursunu mən Fahreddin Rahimov da Ürgənç ikiyatırman. Buğalteriya en gərəkli nərsələ bu özünə işanç birinci orunda duradı. Özünə işanç olmasa, məsuliyyətini xıs qılmasa, buğalteri boş qeyirək boladı. Mənim üçün en mühüm nərsə bu məsuliyyət. Boş vaxtlarımda sport bilən şüğullanamam köpincə, dostlarım bilən bir yerlərə barışını yaxşı görəmən, səhir kılışını. Həm özümü qızıq adam şu buğalteriya sahası boyunca yenə də bölümlərimi genişlətmək üçün məlumatlarını toplab öyrənib baramam. Hazırki vaxtda bizə buğalteriya kurslarında eskiriş temasındamız binalarını ya ki bir işləp çıxarış büyümlərini vasitələrini eskiriş haqqında mövzuğa gəlib qaldıq. Gələcəkdəki maqsadım Xuda xalasa buğalteriya kurslarında tamamlab ən yaxşı buğalter olub yetişir. Bütün Cahan buğalteriya kurslarından davam etdirib gedir. Data Oku mərkəzindəki işçilər, yerdə təlim bərədən adamları məsuliyyətli yandaşı adım yaktı. Həm birdəki atmosfera adamın keyfiyyətini kütələdi, həm köprak bölüm alışa yenə ündüydü. Həyatdəki motivasiya bu atanəm.